Bir daha hamı hoş gelip sefa getirip beyimiz gelinimiz hoşbəxt olsunlar, koşa qarsınlar. Oğullu, uşaqlı, nəvəli, nəticəli dedelerimiz, babalarımız deyən xeyir dualar kimi. Ona göre Allah Teala Tanrı bu hoş sözleri hamımızın adından bir sözle deyirəm, gəlin deyək, mübarək alqış deyək. Amin, amin. Amin, amin. Bir daha elə qələbə ən xoşbəxt gündür ki, Eyvaz əmi, Kəlbəcər boşaldığı sabahda ayın biri dalılan köməklə gedirik erməniləri it kimi qovam oradan. Əgər çıxmasa sabah ayın biri laçından, hamımız gedirik oraya, iti qovan kimi qovacaq. Qarabağ Azərbaycan yadınıza çıxardı, tez tez deyək. Nə oldu Paşinyan, bunu da dərsiz tez tez. Sağ ol, oldu, Allah millətimizi var eləsin. Dünyamızda bir daha qara bulutları Allah Teala uzaqlaşdırsın bu dünyamızdan, yəni bu planetdən və hamımızın ailəmizə can sağlığı, ömür uzunluğu arzulayırıq. O zaman ki olmasın, ağrı acı yaxın düşə bilməsin heç birinizə, heç birinizə, heç birimizə. Ona görə bir daha əmin amallığın, bolluğun, sərvətliyin, şənliyin, sağlığına, şərəfinə badəyərimiz uluş eləyək ki, bu günümüzə də şükür deyək. O gürcünün ki olmasın, zogu çirik marge beliye deyen kimi. Şimdi geldi bu pandemiye meselesi bizim Azerbaycan millette yer düşendi düştü. Düşmüş de olsun. Çünkü galiba bizimle oldu. Ona göre milletimiz var olsun. Güzel milletimiz var. Olufdu da. Ha bir şey. Ama şimdi dünyaya tanış eledik ki bizim millet mərfetli, hürmetli, gayretli yer düşende düşmene bacı vermir ve düşmənin qarşısını ala bilir. Ona görə Allah millətimizi var eləsin, bayramımız mübarək olsun, toyumuz da yenə mübarək olsun və belə toyları Allah bizə çox görməsin. İndi gəlin nənə, baba sağlıqları gəlir. Aymıran, Arifin əvəzinə sən burada iştirak eləyəsən, səhərdən, ürəkdən iştirak eləyirsən, maşallah, toyun əvəlindən. Elə də o kişi indi yoxdur da, bir qardaşımızdır, qardaşımızdır, bir baba kimi burada sən də əvəz eləyəsən. Həbbim, mən də Rusun ki olmasın, Bakım qeyni. Arif babası var olsun, elə bu karantinə görə gələ bilmədilər, nənələri, babalar oradadırlar, vətəndədirlər. Allah gözlərini aid eləsin buradan. Kaset vasitəsilə hamımızın adından müjdələr yollayırıq. Arif, Sevil, Xanzada, Çəmən, Rahid, Aziz, Sabir, Tacir, Zeynab, Tərlan, Nargilə, Ramiz, Qəzənfər, Frəngiz, Çəmən, Nazilə, Seyran, Zeynfira, Zəminə, Esmira, Elnaz, Narilə, Bəsti, Mehbarə, Sevda və İmran nə sözü dedik ki, Arifin ədindən iştirak eləyəsən. Ümumiyyət deyəməzəm, mən açıqa seyləmərəm, amma fakt üçün Arif səni çox istəyir, səndən sonra mənə deyir. Amma bir gün Xanzaba baş buradadır, Allah canı, o hamımız əvəz edir. Allah kömək olsun. Sağ ol. Eyvaz qardaşı, qurban olum, Arif ilə qohumdur bunlar.
On tərəfindir. Yaxşı olun, şirin olun. Allah xoşbəxt eləsin. Arıq odamın canını sağ eləsin. Sağ olay. Gəl, gəl oynayaq, gəl, gəl, gəl. İmran, mən sizin qadağınızı alım. Siz Qabal elinin balasısınız, Qabalın tərəfdarısınız. Qafqaza getdi. Qabala getdi, Qabala. Qoy birinci gündə bu buraya gələn nəfərin hamısına sağ ol deyirəm. Hamısının ailəsində belə xeyir iş olsun, toy olsun, kef olsun, biz də gələk orada iştirak eləyək. Birinci gündə bir baba kimi ağrı qudam yoxdur. Bir mənəm, bacımdır. Var babalar, var çoxdur babalar. Sabir babası da var dərsə. Sabir babası da var. Sabir haradadır, bilmirəm, qası gizlənib. Təbrik edirəm bu toyu. Birinci günü. Xoşbəxt olsunlar bəylərimiz. Allah canlarını sağ eləsin. Hazırlı babalarını tanıyırlar onlar. Mən onlara can sağlığı arz edirəm. Xoşbəxtlik, oğullu uşaqlı. Biz babaları onların nəfəsinlə yaşayacağız. Xoşbəxt olsunlar onlar, oğullu uşaqsı olsunlar. Biz de onların arkasındayız. Mübarek olsun. Koşa qarşılar. Sağ olun. Xoşbəxt olsun, qoşa qarsın, qoşa yarısın. Bir-birini başa düşəndən olsun. Xoşbəxt olsunlar. Allah yarıtsın bula cavanlarımızı, nəvəmizi. Xoşbəxt olsunlar. Mən səhərdən deyirəm Allah xoşbəxt eləsin, qəşə mahnı gəlsin. Thank you.
Var olun deyirik, közgəniz əksik olmasın, haradasınız orada sağ olun. Qisməti olanlar buradadır, qisməti olmayanlar o tayda qalıblar, buradan da göz aydınlığı hamımızın adınla deyirik mübarək olsun, gözü dolusu görəsiniz balalarımızı. İndən sonra yaxşı günlərini, xoşbəxt, doğulur, uşaqlı, növəli, nəticəli. Deyirik, yaxınlaş. Könül qızımız, haradasınız, yaxınlaşın. Xanlar gelidə yəqin ki, əvəz eləyəcək Günlar xalası. Körül qızımız yaxınlaşın. Günlar xalası haradadır, yaxınlaşsın, haradadır? İsə qardaş, gəlsin, o da gəlsin. O da bir valideyn kimi həvəz eləsin. Ayşə, haradasan? Öyrək qardaşımıza göz aydınlığı verirəm, bir quda kimi, xanların əvəzindən, xanlara da can sağlığı, özü burada yoxdur. Qardaşlar, bacılar onları əvəz eləyərlər, sağ olsunlar. Gün o gün olsun ki, nə bunlar da orada belə gözəl toy keçirib, xoşbəxt yaşamağa Allah tələ qismət eləsin. Xoşbəxt olsunlar, qoşa qarısınlar, bir-birini başa düşəndən olsunlar. Xoşbəxt olsunlar.
Xoşbəxt olsunlar, qoşa qarsınlar. Çox gözəl, xoşbəxt günləriniz olsun. İndi gözümüz aydın olsun dedik. Şəkilimizi çəkdirin. Biz də təbrik edirik, xoşbəxt olsunlar. Bəli, bəli. Gözəl rəqs bunlarındır və qohumlar, qardaşlar, bəli, bacılar. Bəli, gəlsinlər. Hamısı buyursun rəqsə. Yaddan çıxmam. Yes, sir.